Yaddaş sayfeleri. Yaddaş sayfeleri. Ferman Kerimzade'nin Koca Kartal'ın Ölümü romanından növbəti səhifələri təqdim edirik. Oxuyur Respublikanın xalq artisti Roza Tağıyeva. Hüseyin xan gənc olanda İrəvana türk səyyahı Övliyə Çələbi gəlmişdi. Onu böyük hörmətlə qəbul eləmişdilər. Övliyə Çələbi üç kilsədə gördüklərini danışırdı. Üç kilsənin kişiləri ona İsa Peyğəmbərin üstündə doğulduğu boz xalçanı göstərmiş, sonra xalçanın üstündə ocaq qalamış, qazan asıb dağ otlarını orada qaynatmış, tonqalı söndürəndən sonra xalçanı çıxarıb əvvəlki şəklində Övliyə Çələbiyə göstərmişdilər. Böyük səyyat deyirdi ki, onlar mənə aldada bilmədilər. Qıvrıs adasında bir daş çıxır ki, həmin daşdan ip əyirmək olur. O ip yanmır. Bu yaxınlarda Hüseyin xan gedib həmin xalçıya baxmışdı. Əlini də toxundurmuşdu. Ona da yəqin olmuşdu ki, bu iplik deyil, başqa şeydir. Keşiş isə and içmişdi ki, xalçanın sirri onun İsa Peyğəmbərlə bağlı olmasındadır. İndi Hüseyin xanın qoşunu Göyçə gölünün kənarından keçib Qaraqoyunlu dərəsinə gedirdi. İrəvanda öz yerinə oğlunu qoymuş, vəsiyyətini eləmişdi. Oğul, mən uzaq səfərə gedirəm. Sağ qayıtsam heç. Əcəl başımın üstünə alsa, bu da Allahdan, bu da Allahın işidir. Mənim yasımı saxlayandan sonra xanlıq məqamım sənindir. Rəiyyəti insafla idarə edərsən. Mənim qəbrimə söyməsinlər, dua eləsinlər. Yaxşı yada salsınlar, pis yox. Hüseyin xan uzaq hərbi səfərə çıxmamışdı. Bu gedişin nə ilə qutaracağını bilmirdi. Kitab açdırmış, istixarə elətdirmişdi. Ona demişdilər, əvvəli qaranlıq gəlir, axırı yaxşı olacaq. Əvvəl nəzir niyaz ver. O, ən çox inandığı pirə, Vedibasardakı əli daşına gedib şam yandırmış, qurbanlar kəstirmiş, dualar etmişdi. Onun qoşununun əsas hissəsini Vedibasarlılar və Ağbaba igidləri təşkil edirdi. Qoşunun üstü ilə qartallar uçurdu. Qaraqoyunlu dərəsinin başında, Göyçə yolunun kənarında Hüseyin xan düşərgə saldı. Doğma torpaqlardan ayrılırdı. Ürəyi kövrəlmişdi. Elə bil ki, bu yerlərə bir daha qayıtmayacaq. Göyçə aşıqlarını çağırın, bir məclis qurulsun. Çapar Göyçə gölünün kənarı ilə gün doğana tərəf çapdı. Axşam xanın geniş çadırında aşıqlar qəşd eləyirdilər. Qızıl quş kimi şux bir cavan aşıq heç kimə aman vermirdi. Şəkiyə gedirsən, Ərmağan apar ağrı dumanını, Göyçə suyunu. Gəncəyə gedirsən, yadigar götür, Vedi mərdliyini, Göyçə toyunu. Qarabağ qardaşdır, çıxır səddi ilə. Borul qoşa dursun, ağrı cəddi ilə. Dostluğu düşmənə hər vaxt səddi ilə. Allah da qoruyar sənin soyunu. Gördüm bu dünyanın çox azını, Şəmkirə aparsan Göyçə sazını. Borçalı çəkəcək sənin nazını, ellər ucaldacaq məğrur boynu.
Hüseyin Han fikre gitmişti. Aşığın sözleri onu Yaman götürmüştü. O neden ötürü gelirdi? Aşık neden okuyurdu? Ay aşık, sen hele fil kulağında yatıpsan. Üç bent şehir koşmakla elə bilirsen dünya senin dediğin kimi gözeldi. Yox ay aşık, sen yaman səhv edirsən. Hayatın elə döngərləri var, elə dönümləri var ki, ondan baş çıxarmaq üçün əcdaha kimi gərək yeddi başın olsun. Həm də siyasət ki var, onun sirrini heç Allah da bilmir. Xanın fikrə getməyinin səbəbini Əyan Əşrəf aşığın özünü çox açıq-saçıq aparmağında gördü. Aşığa işarə verdilər ki, ortadan çıxsın. Hüseyin Xan səfərinin səbəbini heç kimə deməmişdi. Ona görə də onu heç kim başa düşə bilməzdi. Aşığın pərt olub ortadan çıxdığını görəndə Hüseyin Xan dedi: "Hara gedirsən aşıq, nə tez qutardın?" Aşıq özünə gəldi. Əlini bığlarını çəkib sazını yenidən döşünə basdı. "Xan sağ olsun. Görürük ki, hərbi səfərə gedirsən. Belə yerdə deyərlər, ovun qanlı olsun." Aşıq da Koroğlu dastanından Misri üstündə başlayar. Hüseyin Xan dedi: "Aşıq, Koroğlunun qocalığından danış." Hüseyin Xan tünt bənövşəyi rəhdə məxmərdən tikilmiş əbasını elə bir geyinməmişdi. Ona bürünmüşdü. Xan üşüyürdü. Həm hava donmuşdu, həm də aşığın sözlərindən sonra onun ağlına gələn fikirlər onu üşütmüşdü. "Mənə kəkliyotu çay verin, içində qan təpərdə olsun." Xidmətçilər ələyəqa düşdülər. Aşıq isə artıq qocalıb əldən düşmüş, qıratın nallarını da söküb buraxan, ağ saçlı, qəddi əyilmiş Koroğlu ilə ağ biçək Nigarın birlikdə gəzməyə çıxdıqlarını danışırdı. Bax, bu Hüseyin Xana lap uyğun gəlirdi. Onun lap damarına düşmüşdü. Hüseyin Xanın bu halı ətrafdakılara da sirayət edirdi. Döyüşə gedən Xan Koroğlunun döyüş ruhunu yox, qocalığını arzu edirdi. Özü də elə bil ki, qocalmışdı. Bəlkə də məclisin sonunda fikrini dəyişəcək, geri qayıdacaq. Bir daha İrəvan qalasından çıxmayacaq. Xanlığını oğluna verib, özü güşənişin olacaq. Aşığın şirin ləhzi ilə Koroğlunun qocalığını danışmağı da Hüseyin Xanın kefini açmadı. Kəhliyotu çayını da içdi. Yenə də vəziyyət dəyişmədi. Elə hey ürəyində götür qoy edir, dağı arana, aranı dağa daşıyırdı. Hətta gözlərini də yumdu. Hamının yuxuya getdiyini zənn elədi. İşarə verdilər. Çadır boşalana yaxın Xan gözlərini açdı. "Məclis niyə dağıldı? Mən dedim ki, məclis dağılsın." "Xan sağ olsun, deyəsən yorulmusan. Dedik yəqin istirahət eləyirsən." İrəvan xanlığının eşik daşı Mərdənbay Topçubaşı dilləndi: "Yox, qoy qalsınlar, oxusunlar, yeyin, için, məndə işiniz olmasın. Mən öz fikirlərimin yanındayam." Çadır təzədən doldu. Bu dəfə məclisi qoca bir aşıq ələ aldı. Əvvəl Qurbanidən ustadnamə oxudu. Sonra da Qurbani ilə pəri dastanını danışmağa başladı. Ancaq xanın o yaşı deyildi ki, sevgi dastanına həvəsindən qulaq assın. Fikrində ölçüb biçir, deyəsən heç bir yana çıxa bilmirdi. Aşıq qara vəzirə çatanda
ona kurbaninin qarğısını oxumağa başladı. Vəzir, sənə qarğıyıram, haqq diləyim itirməsin. Göydən min bir bəla gəlsin, birin səndən ötürməsin. Oturuban ağ otaqda, qan qusasan laxta laxta. Səni görüm axır vaxta, dilin kəlmə gətirməsin. Hüseyin xan əlini əlinə vurdu. Hamı getsin, eşik taşı qalsın. Bir anda çadır boşaldı. Onun qarşısında təkcə hündür boy, sümüklü Mərdan bəy topçu başı qaldı. Ayaq üstə dayanıb xanın tapşırığını gözləyirdi. Elə bil ki, onu xidmətçi kimi harasa xırda bir iş dalınca göndərəcəkdi. Otur. Vəzir oturub gözlərini xanın bığı və saqqalı arasından görünən yaraşıqlı dodaqlarına dikdi. Amma o dodaqlar tərpənmirdi. Bu elə bir sirr idi ki, söz vermişlər onu heç kimə, hətta eşik daşına da deməsinlər. Xan nəhayət kipriklərini qaldırdı. Mərdan bəy, ellə gələn bədbəxtlik toy bayramdır, elə deyilmi? Söz yox, atalar belə deyib. Bəs sən nə deyirsən ataların dediyinin qabağında? Heç nə. Ancaq el bir olanda niyə bədbəxtlik olsun ki? Eşik daşının beləcə boş-boşuna söz güləşdirməsi vardı. Ona da xan hisslənirdi. Amma südlə gələn sümüklə çıxar deyiblər. Bu yaşdan sonra xasiyyəti dəyişməkmi olardı? A Mərdan bəy, keçən il yağış yağdı. Sel gəldi, nə qədər illər apardı. Elin hamısı ziyan çəkdi. Ancaq hamı bir yerdə idik deyə, heç kim dərdə düşmədi. Bir-birlərinə kömək elədilər. Hə, o düzdü. Bəs nə əyridi? Xan sağ olsun, elə bu dünyanın işləri əyridi. Düzəlt də, Allah əyəni bəndə düzəldə bilər. Sən də saqqal ələ verin bəndə deyilsən, ha. Hər ikisi güldü. Eşik daşının keyfi ona görə açılmışdı ki, qəslə özünü avamlığa qoyub, xanı danışdırmaq istəmişdi ki, görsün onun ağlına bir xətər toxunmayıb ki. İndi yəqin elədi ki, hər şey qaydasındadır. Amma sirri onu açmaq istəmir. Xanın kefinin durulduğu vaxt Mərdan bəy soruşdu. Xan sağ olsun, çox sözlü adam oxşayırsan. Xan ola, sözlü olmaya, bəs mənə niyə demirsən? Özümüz də artıq İravan xanlığından çıxmaq üzrəyik. Xan güldü. Çadırdan çöldə dayananların hamısının fikri də, qulağı da çadır deydi. Bu gülüş onların hamısını nigarançılıqdan qutardı. Hər ikisinin keyfi açılmışdı. Hə, Mərdan bəy, zarafat öz yerində. İndi bir şeyi yadında saxla. Gəncəyə bütün xanlar gələcək. Onların eşikdaşları ilə görüşəcəksən. Gör bizi o xanlıqlarda maraqlandıran nədir?